Azərbaycanda milli məfküriyə sadiq nəsil yetişib. Bunu prezident İlham Əliyev 2 fevral Gənclər günü münasibəti ilə Azərbaycan gənclərinə ünvanladığı müraciətdə deyib. Dövlət başçısının sözlərinə görə göstərilən diqqət və qayğının nəticəsidir ki, Azərbaycanda dünyanın qabaqcıl gənçliyi ilə inteqrasiya etməyə qadir olan bir nəsil yetişib gənclərimizin bu gün həyatımızın bütün sahələrində yaxından iştirak edir. Ölkəmizin iqtisadi gücünün, hərbi qüdrətinin artması və siyasi nüfuzunun yüksəlməsi milli mənəvi dəyərlərə və ümumbəşəri ideallara əsaslanan vətəndaş cəmiyyətinin möhkəmləndirilməsi işində qüvvə və bacarığını əsirgəmir, zəngin mədəni irsimizin qorunub-saxlanması və təbliqi yolunda mühüm addımlar atırlar deyə müraciətdə qeyd olunub. O da vurğulanır ki, Azərbaycan da həyata keçirilən gənclər siyasəti yeni nəslin intellektual və innovativ potensialının reallaşmasına hər tərəfli imkan yaratmaqla yanaşı, eyni zamanda onda dərin vətənpərvərlik ruhu formalaşdırıb. Azərbaycan gənci məskəlbindəki güclü vətən sevgisi sayəsində Döyüşlərin əsas ağırlığını qəhrəmancasına üzərinə götürərək xalqımızın qələbə əzmini dünyaya nümayiş etdirmiş və 44 günlü vətən müharibəsində zəfər salınması yazmışdır. Əminəm ki, Azərbaycan gənçliyi tariximizin bu yeni dövründə də ölkəmizin gələcək inşafına layiqli təhfələr verəcək, yeni-yeni nailiyyətləri ilə bizi sevindirəcək. Azərbaycan lideri Əlavə edib.